Mənim bir yaşım var. Hər hazırda mən sünnət olunuram. Heç incidmir. Uşaqları bura tövsiyə edirəm. Bence baba evlilerim keysin de bas. Sen görürsen incitmek söhbəti yoktu. İncitmedi. Doğrudan da incitmedi de. Korkurdum gelmeyeyim ama demeli korkulu değildi. Buradan şu anlara deyirəm ki, duyulmasınlar, gelsinler tez sünnet olsunlar. Ben sünnet oldum, ben təbrik edirəm. Təbrik edirəm. Biz bir oğlu dayanırız, biz gəlib klinika, heç nə təsir olmadı, xərcana işləyirsə dəyilməz. Kimisə bir oğlu dayanırız, sünnet oldu, qorxmağa heç dəymədi. Kimisə mənə görəm qorxudu, ama qorxmağa heç dəymədi.